Bugün efirimiz başlayandan elə ancaq danışmışıq ki, Turani Allahverdiyeva gələcək, gələcək və nəhayət ki, gəldi və biz onunla maraqlı söhbətimizlə başlayacaq. Xoş gəldiniz, Turani. Sabahınız xeyir. Təşəkkürlər, Turani. Saatın tamamına az qalıb, birazdan İTV xəbər başlayacaq. Bilirəm ki, kino ilə bağlı sizin də xəbərləriniz çoxdur. Ona görə gəlin başlayaq. Öncə ictimai televiziyada yayım hüququ əsasında bilirik ki, daha bir serial yayımlanacaq. Gündəlik. Bilmirəm, bu gündəlik gedəcək yoxsa yox, amma adı gündəlikdir. Başqa nə məlumatlarınız var bu barədə? Adı gündəlikdir. Mən də bunu eşidəndə çox sevindim. Dedim ki, sizinlə paylaşım, tamaşaçılarımızla paylaşaq. Deməli, gündəlik serialı ictimai televiziyanın efirində yayımlanacaq. Növbəti yerli seriallardan biridir. Bu çox sevindiricidir. Çünki bizdə çox yerli serial, bizim istehsal olan seriallar təqdim olunur və olunacaq. Onlardan biri də gündəlikdir. Bəli, bu da ailə məişət mövzusunda dram janrında çəkilmiş bir serialdır. 20 bölümdən ibarət olan serialdır. Amma düşünürlər ki, ikinci mövsümünü də hazırlasınlar. Təbii ki, görə 4 gün olacaq. Əslində o günü necə olacaq, ayda neçə dəfə olacaq, hələ ki proqram üçün bəli, onu proqram yəqin ki müəyyənləşdirəcək. Amma tamaşaçılara təqdim olunacaq bu serialda Türkiyə Cəfərli var. Sonra eyni zamanda burada hər seriyada fərqli-fərqli aktyorlar dəvət edəcəklər. Məsələn, bizim məşhur aktyorlardan tutaq ki, bir bölümdə olacaq Vidadi müəllim Həsənov, digər bölümdə olacaq Ayaz Salayev, başqa bir bölümdə olacaq... Onda süjet xətti davam edici olsa da çox dəyişəcək seriyana seriyaya görə. Bəli, bilirsiniz necə olacaq bu Azər? Məsələn, təsəvvür edin ki, başqa biz yerli əcnəbi seriallarda gördüyümüz kimi təhsil, elm, məktəb, məktəbdə baş verənlər. Bəli, bu bir növdə cəmiyyətdə uşaqlara, yeniyetmələrə və gənclərə təhsilin də aşılanması deməkdir. Bir növ imtihan tipli seriallardan olan mövzudadır və bu tamaşaçılara bu məqsədlə təqdim olunacaq ki, təhsillə, elmlə daha çox məşğul olun. Yeniyetmələr, gənclər bu sosial mühitdə özlərini başqa bir cəryana qoşmasınlar. Yəni, bu kimdir? Pərviz Həsənovdur rejissor, bəli. Pərviz yetərincə istedadlı bir gəncimizdir. Həyat yoldaşı da Pərvanə xanım da yəqin ki, quruluşçu belə deyək, təsir rejissor olacaq. Bəli, ilə orada iştirak edib Pərvanə xanım. Bir ailə işləyibsə bir layihə üzərində, demək 100%-də harmoniya var. Kino aləmdəki qonşularına qədər tanıyır bu qız. Alt mərtəbəsində, üst mərtəbəsindəki qonşularına qədər tanıyır. Çünki mən fotolara baxdım, çəkmiş fotolarda. Ki, doku, bako, 8-ci günə... Sən gəlinə qədər danışı bax. Xətrin qalmasın, niyə bu sualı verir sənə? Bütün tamaşaçılara məlumatı deyib. Mən deyim sənə, xəbərçilik mi olmasın? Niyə mən satırsan, Turanə deyəcək, elə olmuş, görəyənə bahis olursan. Ay, səndəniz. Bir sözlə, sənədə film festivalı başlayacaq. Və bu iki buraxılışın əsas mövzusu Ay Kosmos mövzusudur. O çox yaxşı mövzudur. Çünki dünyada da bir çox sənədli filmlərdə axı bu mövzu işlənilir artıq. Bu bir növdə bizim Mevlanəyə və sufizmə qayıdacaq, bizi aparacaq bir mövzu olacaq. Çünki bəşəriyyət, cəmiyyət və eyni zamanda insan, mərkəzdə dayanan insan. Və bu dövrdə, belə bir cəmiyyətdə kosmosu, kainatı, qalaktikanı işləmək və mərkəzində də insan ruhunu qoymaq çox böyük işdir. Və burada da... Stanley Kubrick sağ olsaydı, çox sevinərdi. Onun çox qəşən işləri var bu mövzuda, düzdür. Əslində burada inam gəlməyən işlər çox böyük olacaq. Çünki bir çox ölkədən daha artıb, yəni daha çox artıb onlara qatılanların istəkləri var və bu tamaşaçılara deyək ki, kim ki qatılmaq istəyəcəksə bu sənədli filmlər festivalına mart ayının 3-dən sənədlər qəbul olunacaq. May ayının 5-i isə artıq dayanacaq. Yəni gecikməsinlər, kim istəyirsə təqdim eləsin öz işlərini və oktyabr ayının 1-dən 6-sına qədər də bu festival təşkil olunacaq və Azərbaycanda bilirik də 8-ci dəfə, çünki 2017-ci ildən başlayıb bu və çox necə ilkə imza atdı. Çünki Azərbaycanda ilk beynəlxalq sənədli filmlər festivalıdır. Ona görə də uğur arzu edirik və ümid edirik ki, yaxşı maraqlı filmlər burada gələcək və həm də burada ustad dərsləri keçirilir axı bir həftə ərzində və ona görə də o ustad dərslərində də iştirak eləməyin özü də böyük nailiyyətdir. Turanə, keçək kinoteatrlarda nümayiş olunan filmlərə o barədə də qısa bir məlumat verək. Bilirik ki, təzə filmlər gəlib həm ölkədə, həm də dünyada çox gözlənilən filmlər sırasına biz şamil edə bilərik. Həm də Madam Hörmücək və ya Xanım Hörmücək gələcək filmi. Bu barədə də bir qısa məlumat alaq sizdən. Əslində, mən də burada Dakota Johnsonu görəndə əsas qəhrəman kimi, biraz mən də belə fərqli nüanslara getdim, çıxdım. Çünki uzun əli çalardan tanıyırdıq onu indi bu filmdə görmək. O trilogiyada onu görmək, sonra da burada görmək. Amma deyim ki, mən bu aktrisanı aktrisa kimi o qədər də çox bəyənmirəm. Düzdür, gözəl xanımdır. Baxmayaraq ki, anası da, atası da aktorlar, düzdür, bu qədər məşhur. Qonşular haqqında nə deyə bilərsiniz?
Atalığı Antonio Banderas'dır. Yəli. Hə, bu idi. Artıq anasından ayrılıb. Kiçik yaşlarından o səhnədə artıq kino, yəni bu işıqlara, bu kameralara öyrəşmiş qadındır. Amma ki, təbii onun çəkildiyi filmlərin həmişə formatı eyni olur, mövzusu eyni olur. Amma bu dəfə fantastik macera janrındadır. Özü də bezi yəqin artıq. Bəlkə də. Və Marvel'də ilk dəfə iştirak eləyir və Marvel komikslərində ilk dəfədir. Və bu da uşaqlar da yəni istəsələr baxsınlar. Çünki hörümçək adam biz kişi cinsində gördüyümüz hörümçək adam. Bu isə qadın. Burada da feminizm məsələsini salıblar. Burada da yəqin ki, indi onlar iştirak eləyəcək ilə görəcək. Amma əslində, dəniz, bu 1980-ci ildən var bu komiks. Sadəcə çox biz izləməmişik, yəni çox görməmişik. Əsasən Spider-Man kimi biz hörümçək adamı izləmişik. Amma bu komiks var. Bu Spider-Woman. Bəli. Dakota Johnson'da, bəli. Və üç həmkarla. Bəli, əsas qəhrəmandır. Saçlarını hara gizlədəcək? Mənim yadımda Tom Holland və bir çox digər aktorlar, Tobey Maguire, Spider-Man olanda, onlar saçları qısaydı. Bəs Dakota nə edəcək? İndi ola bilsin ki, onun saçlarını yox, amma geyimində baxacaqsınız. Burada çünki müəyyən geyimlərdə həm mənfi qəhrəman var, oğlan, Qara Pantera kimidir, həm də xanım. Amma o daha çox öz geyimlə, normal geyimlədir. Çünki 10 il bu qəhrəmanı işləyəndə əslində Cassandra idi. Cassandra ölmüşdü və onun ruhu başqasına keçmişdi. Ona görə də mutant qadındır. Bu, insan görünüşündədir. Və sonra da yəqin hadisələr baş verdikcə, o da dəyişikliyə uğrayacaq. Fantastik adı, janr olaraq. Bəli, fantastik macera döyüş janrı. Çünki Marvel komiksləri varsa, mövzu bəllidir. Ona görə Azərbaycanda da gözləyənlər var. Çünki Marvel komikslərini sevənlər var. Ona görə də istəyən gedib kinoteatrlarda bu filmi izləsin. İnşallah. Duran əmi, bilirik ki, Berlinale kinofestivalı keçiriləcək. Yəni, Oscar var, Oscar martdadır. Ona qədər gecədən başladı da. Çünki Venesiya Film Festivalı bəllidir, Cannes Film Festivalı bəllidir, amma bunun forması, bunun üslubu və getdiyi yol daha çox mənə xoş gəlir, yəni Berlin Film Festivalı və 74-cü dəfə təşkil olundu. Artıq axşam Killian Murphy kameralar qarşısındaydı və İrlandiya istehsalı olan çox yaxşı bir film var. Belə-belə xırda işlər adlanır bu film və filmdə Killianın bu il onsuz ulduzu parladı, ötən il və bu il və Oscar'a da gedir, amma bu film tamam başqa filmdir. Bu filmdə o çəkilib. Bəli, bu filmdə də əsas qəhrəman odur. Axşam da qırmızı xalıdaydı, yəni. Və çox sevənlər onu qarşıladı. Burada çox gözəl filmlər var bu il. Məhz bu film açılış filmi oldu Berlin Film Festivalının. Və bu il fəxri mükafatı da Martin Scorsese nəzərdə tutublar. Çünki Martin Scorsese artıq 82 yaşlı belə bir kino rejissorun və senaristin hələ də işləyir, hələ də çalışır. Və ona təqdim edirlər fəxri mükafatı. Və eyni zamanda bu festival ayın 25-i bitəcək. 25-ində isə indi görək hansı işlər qalib gələcək, hansı işlər mükafat alacaq. Amma bu il qeyd edelim ki, 287 yox, 200 film təqdim olunacaq. Azaldıblar film baxışlarını. Çünki bu filmlər axı təqdim olunmur. Geç təqdim olundu. Senaristlərin, aktorların ki, etiraz aksiyaları oldu. Bəli, bəzi filmlər geç təqdim olundu. Ona görə bu il film 200-dür. Keçən il 287 filmə baxmışlar. Azərbaycandan həm sevindirici bir xəbər deyim ki, Azərbaycandan nümayəndə heyəti Bakı Media Mərkəzi iştirak edir orada. Film marketdə təbii ki, öz filmlərinə distributor şirkətlər axtarırlar, filmin alışı, satışı bir neçə işlərini aparıblar ora. Amma təəssüf ki, nə əsas kateqoriyada, nə digər kateqoriyalarda yoxdurlar, amma ümid edir ki, Azərbaycanda nə vaxtsa iştirak edəcək. Ümid edir ki, Turayna, çox sağ ol gəldiyin üçün, şad olduq səni görməyə. Əziz dostlar, efirimizin qonağı, cümə gününün kino sevəri, kino mütəxəssisi Turayna Allahverdiyeva idi.